Salam, hər vaxtdan sonra olsun, hörmətli izləyicilər. Bugün biz sizə Xırdalanda, Xırdalanın tam mərkəzində, Heydər Parkının qarşısında, Abşeron City yaşayış kompleksinin yaxınlığında, Bravo Marketin yanında yeni tikili 16 mərtəbəli binanın 7-ci mərtəbəsində 3 otaqlı təmirdən yeni çıxmış belə bir gözəl mənzil təqdim edirik. Bura mənzilimizin giriş hissəsidir. Bütün otaqların qapısı koridor açılır. Çox gözəl bir mənzildir, döşəmə parketdir. Bina tam yaşayışlı bir binadır, qaz, su, işıq daimidir. 24 saat mühafizə xidməti mövcuddur. Burada mənzilimizin sanitar qovşağı yerləşir. Sanitar qovşaqlar ayrı-ayrıdır. Bura hamam otağıdır. Burada mənzilimizin ayaq yolsudur. Bütün aksesuarlar quraşdırılıb hazırdır. Bura mənzilimizin zalıdır. Belə bir geniş zalı var. İstilik sistemi, kombidir, kombi sistemi çəkilib. Buradan da Heydər Parkına mənzilimizin panoraması. Zövqlə təmir edilmiş bir mənzildir. Xırdalanın tam mərkəzində yerləşir. Ümumi sayısı 107 kvadratdır. Burada isə mənzilimizin mətbəxi yerləşir. Belə bir geniş İşıqlı mətbəxi var. Mətbəxdən də balkona çıxış var. Qaz sayğacı vurulub. Bu binada hələ ki sənət şirkət daxili müqavilədir. Yaxın müddətdə bina kupçayla da təmin ediləcək. Artıq sənətlər təqdim edilir. Olunub. Burada mənzilimizin uşaqlar üçün nəzərdə tutulmuş yataq otağıdır. Belə bir uşaq otağı var. Bu otağın da ölçüsü yaxşıdır. Pəncərəsi koridora qoyulub, açılır. Burada isə mənzilimizin böyük yataq otağıdır. Bu yataq otağından da balkona çıxış var. Bu da böyük bir yataq otağıdır. Mənzilimizin qiyməti 106 min manat satışa çıxıb. 106 min manatdır. Daha ətraflı məlumat əldə etmək üçün kanalımıza abunə ola bilərsiniz. Sizin də satışa çıxmış mülkünüz varsa, bizə müraciət edə bilərsiniz. Hər qiymətə mənzillər təklif edə bilərik. Bugünə bu qədər. Sağ olun.